Ölkəmizdə evləri qəzalı vəziyyətdə olan sürüşmə ərazilərində yerləşən sakinlərin mənzil məişət şəraitinin yaxşılaşdırmaqdan ötürü yeni yaşayış binaları tikilir. Astaradan da bu qəbildən olan ailələr üçün 36 mənzilli yeni yaşayış binası istifadəyə verilib. Astara rayonu ərazisində baş vermiş torpaq sürüşməsi nəticəsində əhaliyə dəymiş ziyanın aradan qaldırılması haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən tikilən yeni yaşayış binası şəhərin Həzə Aslanov küçəsində inşa edilib. 36 mənzilli 4 mərtəbəli yeni yaşayış binasında mənzillərin 16-sı 2 otaqlı, 12-si 3 otaqlı, 8-i isə 1 otaqlıdır. Köhnə evimiz çox qəzalı vəziyyətdə olduğu üçün sağ olsun dövlətimiz 1 il ərzində bizə bu binanı tikib yaratdılar. Bizə də mənzil verdilər. Çox işıqlıdır, görkəmlidir, genişdir. Binada sakinlərin rahatlığı üçün hər cür şərait yaradılıb. Binanın açılış mərasimində mənzillərin açarları sahiblərinə təqdim edilib. Mənzil alanlar əlamətdar bayramlar ərəfəsində onlara hədiyyə edilən təmirli və şəraitli binaya görə razılıqlarını bildiriblər. 8 nəfər ailə üzvümüz var. O, biraz müddətdir ki, evimiz sürüşməyə düşmüşdü. Çox şükür dövlətimizdən razıyıq. Belə bir çətin gündə, belə geniş, üç otaqlı mənzil bizə verdi. Neçə illərdir ki, biz sürüşmə yerindən, Vola kəndindən əziyyət çəkirdik. Sağ olsun ölkə başçımız, dövlətimiz bizi Astara rayonunun mərkəzində 3 otaqlı mənzillə təmin elədi. Qeyd edək ki, baş vermiş torpaq sürüşməsi nəticəsində ziyan çəkmiş ailələr üçün ötən il 48 mənzilli yaşayış binası tikilərək vətəndaşların ixtiyarına verilib. Pərvanə Əliyeva, Rəcəb Hüseynzadə, Ölkə Xəbər, Astara.